Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil fereceh. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve la havle ve la kuvvete illa billah el-aliyyül azim. Allah tebârek ve teâlâ Kur'an-ı Kerim'de buyurur. Eûzu billahi mineşşeytanirracim. Elif lam mim zalikal kitab la raybe fihi huden lil muttaqin. Hakikaten sizlerden ötürü nazil olunmuş bu mukaddes kitap insanları, Allah'a muhabbeti olanları, beşeri Allah'a taraf hidayet edecek ve insanlar bu kitabın bereketinden, bu kitabın nimetinden istifade etseler dünya ve ahirette saadet ve hoşbəxtliyi ele getirecekler. Bizim bəhslərimiz Kur'an-ı Kerim'in nazil olma hedeflerinin mövzusundaydı ve keçen bəhsimizde qeyd etdik ki, Kur'an-ı Kerim üç mühüm silsilədə müxtəlif hedeflerle nazil olur ve ilk nazil olma hedefi insanın gaflet yuxusundan ayrılıp Allah Tebarek ve Teala'nın vahdetine, tohidine, mütlak kudretine ve yaratılış aleminde olan haliqiyetine iman getirmek, ona yakınlık etmek ki bu varlık alemi insan da onun içerisinde dahil olmaqlıqla her bir şey Allah'ın məxluqudur ve Allah Tebarek ve Teala bütün varlıklara, yaranmışlara varlık verir ve ondan her bir şey kudret alır ve ondan başka hiçbir cüz kudret yoktur. Ve nihayette insan öz hayatın Allah məhvərli üzərində, tohid üzərində qurub, ona bəndəçiliklə, ona verilmiş müvəqqəti ömrü başa vurmalıdır. Və ikinci mühüm, Qur'an-ı Kerimin nazil olma hədəfində qeyd etdi ki, insan bu haləti başa düşəndən sonra öz qəlbinin meylin, İmanın, əqidəsin Allah Tebarek ve Taliyə tərəf hidayet eləməlidir, ona tərəf yönetmelidir və qəlbində yalnız və yalnız ən ali şəkildə Allah Tebarek ve Taliyə eşq, məhəbbət bəsləməlidir və onun razı olduğu mövqiyyətlərdə, onun razılığı olduğu şeylərə məhəbbət bəsləməli, məsələn, Qur'an, Peyğəmbər sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhisselam, paç insanlar, alimlər, müminlər və onun razı olmadığı, onunla düşmən olanlara düşmənçilik eləməlidir. Bu mövzuda gəldik, yetişdik, insanın Qur'an-ı Kerimdə hidayet olunması meselesi ve hidayeti kabul etmesi ve bizim her gün gündeli namazda ihdina sıratel müstakim ilahi bizi hidayet ile dualarımız ve geldik hidayetin insan hayatında, insan meneviyatında, dünya ve ahiretinde neticeleri, müsbet neticeleri. Yani hidayet olunmuş insan hansı xüsusiyyətlərə malik olmalıdır və hansı xüsusiyyətləri ələ gətirə bilər. Qeyd etdik ki, 30'a yaxın Qur'an-ı Kerimdə bu xüsusiyyətlər elam olunur və əgər biz bu xüsusiyyətləri özümüzə cəm eləyə bilsək və özümüzə nişanələrin görə bilsək, deməli, hidayet neymətindən istifadə eləyə bilmişik. Xülasə, mən yenə qeyd edirəm, ilk faydası insanın özünə qayıdırdı. İnsan özün həlakətdən qurtarır. Bu dünyanın
keşmekeşinden ve helaketinden, zelil olmağlığından, şeytanın esaretinde kalıp, cehennem odun ocağı olmağlığından, insan hidayet olmağlığıyla, yani Kur'an, Peygamber sallallahu aleyhi ve sellem, Ehl-i Beyt aleyhisselam mektebine penah getirmeliyle Allah dərgahında hidayet olur. Ve növbəti sonra insanda bir ruhi emniyet ve sakitçilik aramış vücuda gelir. Növbəti de qeyd etdik ki, sonradan insan bütün çetinlikler müqabilində yalnız ve yalnız Allah tabarik ve taliyyə penah aparır. İnna lillah ve inna ileyhi raciun. Başka bir əlamət, təsir, nəticə insan Hazreti İbrahim aleyhisselamın dinin, paç dinin kimi qəbul edir ve onun yolun gedməliyi özündə yəqin elətdirir. Ve onlardan biri de bugünkü bəhsimizdə devam edir ki, hidayet olunmuş insan, fərd ya cəmiyyət özün Qur'an, Peygamber sallallahu aleyhi ve sellem ve Ehl-i Beyt aleyhisselamın itaətində olanlardan hesab edir. Yəni, bəşər nə qədər ki, hər bir fərd, cəmiyyət, ölkələr, Qur'an-ı Kerimin, Peygamber sallallahu aleyhi ve sellem ve onun Ehl-i Beytinin itaətində onların gətirdikləri hüquq və qanunlar və qanunvericilik və insanlara göstərilən səadət və xoşbəxtlik və ədalət yolunda bir sözlə ümmət-i İslamın, Peyğəmbərin sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhisselamın yolunda qərar tutmayıblarsa hələ tam hidayət olunmayıblar. Qur'an-ı Kerim buyurur, Bəqərə surəsi 143-də وَكَذَٰلِكَ جَعَلْنَاكُمْ اُمَّةً وَسَدًا لِتَكُونُ الشُّهَدَاءَ عَلَى النَّاسِ وَيَكُونَ الرَّسُولُ عَلَيْكُمْ شَهِيدًا Biz İslam ümmətin, Qur'an, Peygamber sallallahu aleyhi ve sellem, Əhl-i Beyt aleyhisselamın tabiçiliyində olsun sizi orta səviyyəli, nə çox ifrata, nə çox təfridə düşmüş normal bir ümmət kimi sizi seçirik və Peyğəmbər də sizə onun Əhl-i Beyti şahiddir bu məsələyə. Mən yəttəbi'ur rəsul min mən yənqalib ələ əqibəyhi. Hər kəs bu mövzuda, bu həyatda Peyğəmbərə və onun sallallahu aleyhi ve sellem və onun Əhl-i Beytinə tabi olsa və öz dinindən ona verilmiş bu hidayət yolundan dönməsə, əlləzinə hudallah, bu cür insanlar hidayət olunmuşlardır və Allah təbarikə və təala bu cür insana mehribandır, rəufdur, rəhməti var və mə kanəllahu liyudiyə imanəkum innallaha binnasi lərəufun rəhim. Əgər bu cür iman gətirsəz, özü-özü ümmət-i Peyğəmbər sallallahu aleyhi ve sellem və onun Əhl-i Beytinin yolunda qərar versiniz, siz iman əhli olasınız, hidayət olunmuşlardan olasınız və Allah da sizə rəuf və mehriban olacaq və rəhmət göstərəcək həm bu dünyada, həm ahirətdə. Növbəti hidayət nəticəsi insan üçün bundan ibarətdir ki, insan əgər deyilən yolda qərar tutsa, özündə daimən ilahi köməklikləri hiss eləyəcək. Hidayət insana həmişə qeybi köməklikləri gətirir və insan heç vaxt Allahdan naümid olmur. Ümid elə bir hidayətin nəticəsidir, amma köməklikler həmişə Allah təbarik və təala tərəfindən insana olacaq bir şərtlə ki, insan deyilmiş hidayət yolunda özün qərar tutsun. Bu dünyanın oynuncaqlarına, bu dünyanın bərbəzəyinə, ziynətinə allanıb imanın əlindən verməsin. İn təhris əla hudahum. Başqa bir surədə yenə
Nehl suresi 37'de bu mevzuda buyurur: Ya Resulullah, sen çok çalışırsan ki, çok özü əziyyətə salırsan ki, bu insanlar hidayet olunsunlar. Fe inna Allah la yehdi ben yudillu ve ma lehum min nasirin. Onu bil ki, bunlar ne kadar ki hidayet olunmuyorlar, bunlar için heç vaxt heç bir kömək olmayacak. Ve bu insan ki, hidayet olunmadı, bu yola gelmedi, zelalette, cumrahta ve azgınlıkta karar verir, tutulub. Ve bundan da netice alırıq ki, insan eğer hidayet olunsa, Allah tabarşı ve ta'ala ona öz kömeliklerin, qeybi kömeliklerin daimen əta eləyər. Necə ki, başka ayelerde var, Allah tabarşı ve ta'ala buyurur ki, eğer Allah'ın dinində kömeliği eləsiniz, yani hem özünüz dine gelsiniz, hem başkalarının dine tərəf getirsiniz, Allah tabarşı ve ta'ala da size kömeliği eləyər. Ve bunun neticesi insanın hidayetinin neticesindendir. Başka bir hidayetin təsirindən biri budur ki, insanda ümid ve Allah'a olan etibar, Allah'a olan iman, Allah'a olan yəqinlik, hidayet insanda ümid vücuda getirir ve insan ümitsizliğe kapınmır. Necə ki, Quran-ı Kerimdə yenə də Hicr suresinin 56. ayasında oxuyuruq: Qal və mən yəqnut min rəhməti rəbbihi illə zallun. Ki buyurur, aya zəlalətə düşmüşlərdən başqa, yolun azmışlardan başqa, hidayət olunmayan insanlardan başqa, şəxs və fərd ictimaiyyətdən başqa, kimdir ki Allahın rəhmətindən naümid olar? Yəni insan nə qədər ki hidayət olunub, nə qədər ki Quran, Peyğəmbər sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhissalamın yolun getməyə çalışır və bu yolda fəaliyyət edir və bu yolda gündəlik özün islah edir və Allah'a yaxınlaşır və İmam-ı Zamanın yolun gözləyir və ondan ötürü çalışır və özün bu yolda qərar verir, hidayət olunub, insan üçün heç vaxt gərək Allah'ın rəhmətindən naümidsizlik vücuda gəlməyə, insan daimən ümidvar ola və bu ümidin özü Allah'a olan ümid, Allah tabarika ve teala buyurur ki, insan üçün bir nimətdir və Allah öz rəhmətin bu cür insana daimən əta eləyəcək, həm dünyada, həm ahirətdə. Və hidayətin nəticəsinin, təsirinin, əsərinin başqa bir cəhəti də insanın Allah təbarikə və təalanın yeganəliyinə yəqinliyi gətirməliyidir. İnsan yalnız və yalnız Allah təbarikə və təalanı güc-qüdrət bilir. Bu da hidayətin bir növ nəticəsidir ki, vəqti ki insan hər cür çətinliyə düşdü və hər cür istər yaxşı halda, istər çətin halda, bilir ki, yeganə mütləq və yeganə olan Allah ondan ötürü həmişə qapıları açar və ona kömək eləyər. Necə ki, yenə də Quran-ı Kerimin Kəhf surəsinin 13-cü ayəsində əshab-ı Kəhfi ki, bütün çətinliklərə dözürlər və bütpərəstlərin müqabilində dayanırlar, zalimlərin müqabilində dayanırlar, sonra iman gətirirlər və sonra Allahlarına pənah aparırlar, onların dinindən Allah təbarikə və təala nəql edir ki, Nəhnu naqussu əleykə nəbəəhum bilhəq, innəhum fityətun amənu bi rəbbihim. Biz sizə bir hadisəni, mühüm olmuş bir hadisəni həqq olaraq olduğu kimi nəql edirik ki, bir dəstə cavan və Allah təbarik və taliyə iman gətirmiş, Allaha təvəkkül eləmiş bir cavan gəldilər, zalimların müqabilində dayandılar və zidnahum huda və onların bu imanına görə, onların Allaha olan təvəkkülünə görə biz onların hidayətin daha da çoxaltdı, onların qəlbi daha da möhkəm Allaha bağlandı və rəbətnə ələ qulubihim və onların qəlbi möhkəmləndi, izqamu fəqalu, elə bir halətə şücaət tapdılar Allahın onlara verdiyi o iman və
mütləq qüdrət tohiddən ciddidilər, zalimin müqabilində dayandılar, heç bir şeydən qorxmadan, baxmayaraq ki, az idilər, fəqalu Rabbuna, Rabbus samavati vəl ərd, lən nəd'u min dunihi ilahən, ləqəd qulna idən şətəta. Bizi yaradan Allah təbarikə və taliyə iman gətirmişik ki, o, bütün aləbi kainatı, göyləri və yeri xəlq edib və biz yalnız tək olan bir Allah təbarikə və taliyə, vahid və mütləq qüdrət sahibi olan Allaha iman gətiririk və ondan kömək istəyirik. Diqqət edin, əshab-ı kəhfi Allah təbarikə və taliyə dağın mağaranın içərisində, dağın başında heç bir köməyi zahirdə olmadan o qədər zalimların qoşunlarının müqabilində hifz edir və 310 illər yatırlar, yuxuya qalırlar, sonradan ayılıb təzədən Allahın neymətin, qüdrətin hiss edirlər. Bu da imanın, hidayət olunmağın təsirindən biri və biz bu yolda özümüzü düzgün hidayət yolunda qərar versək, biz de bundan istifadə edə bilərik. Və başqa bir nəhayətdə hidayətin növündən, yəni hidayətin təsirindən, əsərlərindən biri de budur. İnsan özündə bunu hiss eləməlidir ki, insan əhli zəkat, əhli xums olmalıdır. Əgər mən xums verməyi, zəkat verməyi heç axtarmıramsa, deməli mənim hidayətim zəifdir. Mən tam hidayət olmamışam. Baxmayaraq ki, Quran, Peyğəmbər, sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhisselamın yolunda qərar tutmuşam, amma hidayətim kamil deyil. Necə Quran-ı Kerimdə buyurur, Tilka ayatul kitabil hakim. Bu ayələri ki, sizə nazil olub, Allah təbarikə və taala tərəfindən nazil olan kitabın ayələridir. Hudən və rəhmətən lil muhsinin, əlləzine yuqimunə salat və yutunə zəka.